Bugün Cəbrayıl rayonunun işğaldan azad edilməsindən bir il ötür. 4 oktyabr 2020-ci ildə Müzəffər Ali Başkomandan İlham Əliyev və Şanlı Azərbaycan ordusu Cəbrayılı 27 illik əsarətdən qurtardı. Və Cəbrayıl vətən müharibəsi tarixinə işğaldan azad edilən ilk şəhər kimi düşdü. Əzəli əbədi torpaqlarımızın düşmən tapdağından azad edilməsi onların böyük iqtisadi potensiala malik olmasını aktual etdi. Hazırda Qarabağın turizm potensialı araşdırılarkən hər rayon üzrə ayrı-ayrılıqda dəyərləndirmə aparılıb. Ağdam rayonu üzrə aparılan ilkin dəyərləndirmələrə əsasən bu ərazidə daha çox işgüzar turizm imkanlarının inkişaf etdirilməsi qərarı alınıb. Bəs işgüzar turizm nədir? Ətraflı növbəti video materialda. İşğaldan azad olunan ərazilərdə daxili turizmin inkişafı planları artıq tutulub. Çünki Azərbaycanın kiçikdən böyüyə bütün əhalisi işğaldan azad olunan ərazilərimizi görmək istəyir. Hər rayon üzrə ayrıca inkişaf planı hazırlayan mütəxəssislər Ağdam rayonunda əsasən Mayıs turizmi istiqamətinin inkişafını məqbul sayır. Əvvəlcə onu qeyd edək ki, işgüzar turizm sayılan Mayıs turizmindən dünyada geniş istifadə edirlər və turizmin bu növünün 4 əsas fəaliyyət istiqaməti var. Görüşlər. Çox vaxt Mayıs turizmi tam olaraq işgüzar görüşlər kimi başa düşülür, amma əslində bu işgüzar turizmin tərkib hissəsindən yalnız biridir. Konferanslar. Burada korporativ və ya tematik konferansların, təlim seminarlarının təşkili üçün bir sıra xidmətlər nəzərdə tutulur. Sərgilər. Bura tərəfdaşlar tapmaq, məhsul və xidmətlərə diqqət cəlb etmək üçün müxtəlif sərgilərin təşkil edilməsi və ya iştirak daxildir. Həvəsləndirmə səyahətləri dedikdə isə işçilər, müştərilər və ya tərəfdaşlar üçün təşəbbüsü, eləcə də yaradıcılığı təşviq etmək məqsədi ilə təşkil olunan turistik səfərlər nəzərdə tutulur. İşğaldan azad olunan ərazilərin baş planında Ağdamın regionun ən iri şəhəri olacağı nəzərdə tutulub. Başqa sözlə, şəhər Qarabağın sənaye mərkəzinə çevrilərək burada işgüzar turizmin təşkili üçün müvafiq infrastruktur qurulacaq. Hal-hazırda biz Ağdam istiqamətində prezidentin Ağdam nümayəndəliyi ilə bir neçə marşrutların üzərində işləyirik. Yolumuz Qarabağdır konsepsiyası çərçivəsində Şahbulağın infrastrukturu ilə bağlı müəyyən işlər görürük birgə və s. Yəni ki, Ağdam indi faktiki olaraq ən çatımlı yerdir ki, artıq bilirsiniz, vətəndaşlarımız da ora səfərlər etməyə başlayıblar. Ağdama yerli əhali ilə yanaşı ölkənin digər regionlarından da səfərlərlə bağlı xeyli maraq var. Ona görə də şəhərin turizm imkanları təkcə işgüzar turizm məhsulları ilə kifayətlənməyəcək. Ağdam şəhərinə tarixi turların da təşkili nəzərdə tutulub. Bir sözlə, Ruhlar şəhərinin qalıqlarından ibarət açıq müzeyin yaradılması Ağdamı görmək istəyənlərinin sayını xeyli artıracaq. Çinarə Qambayeva, İqtisadiyyat Xəbərləri. Azərbaycandakı